Avropa Parlamentinin indiyə qədərki qətnamələrində də çox sərt ritorika var idi. Mən bu barədə ətraflı danışmışdım ki, hələ bu Qarabağdakı antiterror əməliyyatından qabaq, sentyabr ayının 14-də Qubad İbadoğlu və digər siyasi məhbusların qeyd şərtsiz dərhal azad edilməsi ilə bağlı Avropa Parlamentinin qətnaməsində çox sərt ritorika var idi. Və o zaman hələ Avropa Komissiyasından tələb olunurdu ki, Azərbaycan insan haqları ilə bağlı vəziyyəti dəyişməsə, Azərbaycanla heç bir tərəfdaşlıq müqaviləsi imzalanmasın. Konkret Azərbaycan hakimiyyətinin qabağında tələblər irəli sürülürdü. Bütün siyasi məhbuslar azad edilməlidir. Sərbəst toplaşma azadlığı təmin edilməlidir. Media azadlığı təmin edilməlidir. Siyasi partiyalara baskılar aradan qaldırılmalıdır. Bunu nəyə görə yada salıram? Avropa Parlamentinin Azərbaycanla bağlı ritorikasının sərtləşməsi ilk növbədə Azərbaycandakı repressiyalarla bağlıdır. Bundan əvvəl Avropa Parlamenti Azərbaycanla bağlı dəfələrlə qətnamələr qəbul edib. 2019-cu ildə biz bu 19 yanvar mitingini, məşhur mitingi təşkil edəndə Mehman Hüseynovun ikinci dəfə cinayət məsuliyyətinə cəlb edilməsi ilə bağlı çox sərt qətnamə qəbul edilmişdi. Əfqan muxtarlığı ilə bağlı, onun deməli Gürcüstandan oğurlanıb, döyülüb, işgəncəyə məruz qalıb gətirilməsi ilə bağlı çox sərt qətnamə qəbul etmişdi. Və Avropa Parlamenti artıq hazır idi Azərbaycana qarşı sərt ritorika istifadə eləməyə. Bu məqamda deməli, ötən ilin sentyabrında Qarabağdakı antiterror əməliyyatları keçirildi. Və bundan əlbəttə ki, Ermənistan maksimum istifadə elədi, Ermənistanın Avropadakı dostları maksimum istifadə elədilər və ritorika daha da sərtləşdi. Üstəlik, Azərbaycan hakimiyyəti nə elədi? Bu qədər Avropa Parlamentinin çağırışlarına rəğmən bir ilin ərzində siyasi məhbusların sayını 2 dəfədən artırdı. Baxın, Qubad İbadoğlu ilə bağlı o cür qətnamə qəbul edilib. Azərbaycan hökuməti nəzərə aldı mı? Xeyr, əksinə, Qubad İbadoğlu azad edilmədi. Ondan sonra nə qədər adam həbs olundu və Azərbaycan müxalifətinin daha bir tanınmış siması, mübarizə simvolu olan Tofiq Yaqublu belə həmin qətnamədən sonra həbs olundu. Yəni Azərbaycan hakimiyyəti dedi ki, mən sizin qətnamələrinizi saymıram, onunla hesablaşmıram. Bu da Avropa Parlamentini biraz da ritorikanı sərtləşdirməyə yönəltdi. Amma əlbəttə ki, burada erməni lobbisinin də təsiri var. Ermənilərin dostlarının da təsiri var. Bu sonuncu qətnamədə Azərbaycanla bağlı yazılanların içində həmin o lobbinin və erməni dostlarının təsiri ilə bəzi qeyri-obyektiv fikirlər də var. Əvvəllər də olub, biz buna o zaman da etiraz eləmişik, indi də etiraz eləyirik. Amma bu qətnamələrdə artıq ritorika Azərbaycan üçün təhlükəli həddə qədər sərtləşib. Azərbaycan hakimiyyəti artıq mən deməli, plan sənədi kağız parçası sayıram, Avropa Parlamenti özünü nə zənn edir, Almanya Bundestagı özünü nə zənn edir, havasından çıxmalıdır artıq. Necə yəni nə zənn edir? Dünyanın ən böyük güc mərkəzlərindən biri də Avropa Birliyi. Bizim coğrafiyamızda ən böyük güc mərkəzi də Avropa Birliyi. Ona görə də Avropa Parlamenti ilə bu cür konfrontasiya siyasəti aparmaq səhvdir. Və Avropa Parlamentinin bu qətnaməsində Azərbaycanla bağlı həqiqətən də çox ciddi sanksiyalar nəzərdə tutulur. Amma mən hörmətli izləyicilərimizə demək istəyirəm ki, bu gün bu sanksiyalar tətbiq olunsun deyilmir. Demək, Avropa Parlamentinin qətnaməsində təqribən bu dildən istifadə olunub ki, əgər Azərbaycan tərəfindən Ermənistanın ərazi bütövlüyünə, suverenliyinə müdaxilə olunarsa, o zaman İlham Əliyev və ətrafına sanksiyalar tətbiq olunsun, xüsusilə neft və qaz alınması dayandırılsın, Azərbaycanın neft-qaz sektoruna sanksiyalardan söhbət gedir və buna Avropa Komissiyası hazır olsun. Bu, deməli, bir tərəfdən Avropa Komissiyasına bu situasiyaya hazır olun mesajdır, o bir tərəfdən bizə eşitdirməkdir ki, bilin ki, deməli, belə bir müdaxilə olsa, yeni bir savaş olsa, o zaman sanksiyalar labid olacaq. Burada mən bir məsələyə də haşiyə çıxıb aydınlıq gətirmək istəyirəm. Əziz həmvətənlər, mən bilirəm ki, Azərbaycan hakimiyyəti bu saat ölkədə bu anti-qərb ritorikasını körükləməkdən ötürü ən çox belə bir arqumentdən istifadə edir ki, bəs bizim torpaqlarımız işğal altında olanda nəyə görə indiki reaksiyalar yox idi? Əziz həmvətənlər, indiki Avropa, indiki qərb o zaman ümumiyyətlə yox idi. Təkcə Azərbaycana münasibətdə deyildi ki bu.
Rusiya gəlib Gürcistanı işğal eləmişdi 2008-ci ildə. İndikinə bənzər reaksiya var idi mi? Yox idi. 2014-cü ildə Rusiya çox böyük əraziləri, Kırım'ı, Kırım deməli Belçika boyda bir ərazidir, təsəvvür edin. Avropanın bir orta böyüklükdə ölkəsidir Belçika. Kırım yarımadası Belçika boyda bir ərazidir və strateji önəmi çox böyükdür. Gəlib Kırım'ı işğal elədi 2014-cü ildə. Donbasın əhəmiyyətli bir hissəsini işğal elədi. Deməli, demək, nə oldu nəticəsi? Simvolik bir iki sanksiyalar qəbul edilir Rusiyaya münasibətdə. Bəs Moldaviya ilə bağlı, biraz əvvəl danışırdıq, həmin o Dinestriyanı ərazini gəlib işğal elədi. Orada Avropanın ən böyük silah ambarlarından biri var, həmin o Dinestriyanda. Rusiya gətirib ordusunu salıb ora. Onunla bağlı adekvat reaksiya oldu mu? Olmadı. Dünya o zaman başqa idi, əziz həmvətənlər. Yəni sizi aldatmasınlar ki. Bəs o zaman xüsusən 92-93-cü illərlə müqayisə eləmək indiki Avropanı, indiki dünyanı ümumiyyətlə heç bir ölçüyə sığmır. Aydındır mı? Nəinki 92-93-cü illərdə, hətta 2008-2014-cü illərdə belə Avropa belə deyildi, dünya belə deyildi. Dünya və Rusiyanın arasında indiki qarşıdurma yox idi. İndi tamam yeni situasiyadır. Ukraynaya işğal, Ukrayna ərazilərinin işğal olunması Avropanın gözünü açıb, dünyanın gözünü açıb, yeni bir status quo yaradıb, yeni bir siyasi situasiya yaradıb. Və ona görə də indiki dünya bəli, fərqli yanaşır. Bu təkcə ermənipərəstlik söhbəti deyil. Sabahları həmin Rusiya, Moldaviya qarşı eyni hərəkət eləsə, nə bilim, Estoniya qarşı, indi Estoniya ümumiyyətlə NATO ölkəsidir, orada tamam başqa olar reaksiya. Allah eləməmiş, məsələn, Qazaxıstana qarşı elə bir iradlar, iddialar irəli sürsə, inanın ki, yeni də həmin reaksiya olacaq bütün dünyadan. Bu məsələ Ermənistan qərbin sevimli övladıdır nağlı ilə bağlı deyil. Bugün artıq Avropa bir mənalı şəkildə qonşu dövlətləri Rusiyanın aqressiyasından qorumaq xətti götürüb. Baxın, 2008-ci ildə Tiflisin bir neçə kilometrində gəlib çatmışdı Rusiya. İndi həmin şeyi eləyə bilər. İndi eləsə bilirsə onun reaksiyası nə olar? İndi eləsə onun reaksiyası tamam başqa cür olar. Eynən Ukraynada olduğu kimi. Təyyarə də verərlər, hərbi qüvvəyə də kömək edərlər, hər cür silah yardım edərlər, hər cür embargo tətbiq edərlər Rusiyaya. Bəs 2008-də niyə eləmirdilər? Çünki o zaman bu kafada deyildilər, dərk eləməmişdilər. İndiki siyasi iradə yox idi. Ona görə də əziz həmvətənlər bilmək lazımdır ki, bugün bəli, Ermənistanın ərazi bütövlüyünə o dəstək verilir. Sabah yenə Allah eləməsin, Azərbaycan üçün Rusiyadan belə bir təhdid yaransa, bizə də o dəstək veriləcək. Bizə də bəli o dəstək veriləcək. Sabah biz Rusiya tərəfindən birbaşa hansısa bir təhdidə məruz qalsaq, yenə də biz dəstəkləyəcəyik. Rusiya çox ciddi sanksiyalara məruz qalacaq. Bizə hərbi yardım da eləyərlər və s. və ilaxır. Yəni bu dünyanın siyasətidir və bu təkcə Ermənistana münasibət deyil. Azərbaycan hakimiyyəti informasiya manipulyasiyası ilə xalqı aldatmasın. Ona görə də bu sanksiyalar bir tərəfdən nəyi ortaya qoyur? Bizə xəbərdarlıqdır ki, Azərbaycan hakimiyyətinə xəbərdarlıqdır ki, o Rusiyanın 2008-də elədiyi, nə bilim, Rusiyanın 2014-cü ildə Kırımı işğal eləyən zaman elədiyi, hətta Ermənistanı 92, 93, 94-cü illərdə elədiyindən həvəslənməyin. İndiki dünyada biz artıq icazə vermirik başqa ölkələrin ərazi bütövlüyünə girməyə. Və indi, məsələn, Avropada bu tezis çox populyardır ki, əslində bu Rusiya-Ukrayna savaşının meydana gəlməsinin bir səbəbi də vaxtında qərbin sərt reaksiyalar verəcəyini bəyan etməməsi olub. Bu barədə açıq danışılır ki, hətta bu 2022-ci ilin 24 fevralındakı Rusiya hücuma keçdi Ukraynaya, bəlkə də aylar öncə ona çox aydın şəkildə deyilsəydi ki, nəticələr nə olacaq, hansı sanksiyalar olacaq, biz Ukraynanı necə müdafiə edəcəyik, bəlkə heç Rusiya da düşünərdi ki, artıq girməyin bu savaşa. Ona görə bu Avropanın daxilində də bir müzakirə mövzudur. Və haqlıdır, mən də bu mövqeydiyəm açığı ki. Öncədən deyilməli idi ki, Rusiya bura girsən, nəticələr belə olacaq. Amma deyilməmişdi o zaman. İndi Avropada bilirsiniz, öz başına gələnlərdən öyrənir. Yəni, indi bu cür o sanksiyaların, bu cür anons edilməsi, onun sabah bizə tətbiq olunması deyil. O sanksiyaların anons edilməsi Azərbaycan hakimiyyətini iki şeydən çəkindirməkdən ötürdü. Baxın, iki şərt var orada. Azərbaycan Ermənistanı ərazi bütövlüyünə müdaxilə eləsə və indiki repressiv siyasət davam eləsə. Eləmə davam.
Bu sənin əlindədir. Eləmə repressiv siyasəti davam. Ermənistanın da ərazi bütövlüyünə toxunmayacaqsan, deməli heç bir sanksiya olmayacaq. Bu qədər sadə. Yəni bizim indi bu saat əsib coşub, Avropanı hədələyib, gedib Lukaşenko ritorikasına qoşulmağımız lazım deyil. Nə deyirlər sənə? Deyirlər ki, bu işləri görsən, bu sanksiyalar olacaq. Deyilən ki, çox yersizdir bu bəyanatınız, bu qətnaməniz, çünki mən bu işləri görməyəcəm. İndi gəlin oturalım, başqa mövzuları danışalım. Çünki bu məsələdə siz səhvə yol vermişsiniz. Mənim belə bir fikrim yoxdur. Ölkənin daxilində də repressiyalar davam etməyəcək. Əksinə, olan problemləri biz aradan qaldıracağıq. Bu dil seçilməlidir. Amma bu qətnamənin başqa mesajları da var. Deməli, əziz həmvətənlər, neçə müddətdir İlham Əliyev özü və ətrafı bu xalqa təbliğ edir ki, güya Avropa Azərbaycandan aldığı qaza o qədər möhtacdır ki, güya dünya Avropa Azərbaycanın neftində o qədər möhtacdır ki, biz nə eləsək göz yumacaqlar. Elə deyilmiş ki. Bəs necə oldu ki? O zaman Azərbaycan hədəliyildi Avropanı ki, özü belə aparsaz biz sizə qaz satmayacaq, neft satmayacaq. Əks oldu axı. İndi Avropa deyir ki, Avropa parlamenti, 27 ölkənin parlamentarları Avropa Komissiyasına tələb edir ki, sən lazım gələrsə Azərbaycanın neftindən də qazından da imtinaya hazır ol. Yəni biz o boyda Rusiyanın nəhəng enerji resurslarından prinsiplərə görə imtina eləmiş bir qüvvəyik. Azərbaycanın enerji resursları çox-çox müqayisə gəlinməz dərəcədə azdır. Rusiya ilə müqayisə gəlinə bilməz. Və tam məsuliyyətlə deyirəm ki, sizə Azərbaycanın enerji resurslarına təkcə qazından yox, hətta neftindən imtina eləmək də heç qərb onu hiss eləməz. Amma biz nə günə düşərik? Azərbaycan hakimiyyəti nəyə görə belə bir riskli siyasəti aparmalıdır? Ona görə də əlbəttə ki, bizim üçün yaxşı bir hal deyil. Xüsusilə bizim hələ də savaş vəziyyətində olduğumuz, Ermənistanın müdafiə olunduğu, Ermənistanın hətta müdafiəsinin Avropa qurumlarının üzərinə qoyulduğu bir zamanda Avropa Parlamenti tərəfindən çox ciddi dəstək verilir ki, Ermənistan müdafiə olunmalıdır. Və açıq deyilir ki, Ermənistanın müdafiəsi təmin edilməlidir ki, Ermənistan Rusiyadan qopsun, kollektiv təhlükəsizlik müqaviləsindən qopsun və paralel olaraq nə baş verir? Bu tərəfdə Ermənistanın parlamentin spikeri deyir ki, biz Avropa Birliyinə üzv olacağıq. Baxın, bax fərq burada çıxır ortalığa. Azərbaycanda İlham Əliyev nə deyir? Deyir ki, bizim nə işimiz var Avropa Birliyində? Bizim Avropa Birliyinə inteqrasiya üçün bir məqsədimiz yoxdur. Biz Mərkəzi Asiya ilə eyni siyasi, iqtisadi müstəvid olacağıq. Ermənistanın spikeri hələ ki spiker danışır. Paşinyanın özünün dilindən hələ bu çıxmayıb. Amma əməldə onlar çoxdan Avropa Birliyinə inteqrasiya yolundadırlar. Və yer gəlmişəm bu günlərdə elan elədilər ki, necə ki 2-ci Qarabağ savaşından sonra Avropa Birliyi həm Azərbaycana, həm Ermənistana pul ayırmışdı. 2,6 milyard avro onlara ayırmışdı. 2,1 milyard avro da bizə ayırmışdı. Biz o puldan istifadə edə bilmədik. Azərbaycan hökumətinin anti-Avropa ritorikası, yaxşı bu sanksiya söhbətində də çıxıb. 2021-ci ildən bizə pul təklif edirlər. Bizə vizaların sadələşdirilməsi təklif olunur. Avropa Birliyi ilə əməkdaşlığı, strateji tərəfdaşlığı dərinləşdirmək təklif olunur. Azərbaycan hökuməti hamısını əlinin dalıyca itəliyir. Hətta dünya ticarət təşkilatı ilə də əməkdaşlığı yaxın buraxmır. Çünki korrupsionerlərin monopoliyası pozular, azalın monopoliyası pozular və buradakı korrupsionerlərin gəliri biraz azalar. Ona görə də Azərbaycan xalqı biraz da artıq bu monopoliyaların əsarətində inildəsin deyə Avropa Birliyindən gələn, dünya ticarət təşkilatından gələn bütün inteqrasiya təkliflərini əllərin arxası ilə çevirdilər geri. Dedilər o 2,1 milyard avro pul da bizə lazım deyil, özlərinin pula ehtiyacı yox taxın. Sadə insanları isə düşünmürlər. Ermənistan həmin puldan artıq 550 milyon avronu istifadə edir. Pul ayrılıb artıq. Baxın, sonra da biz axtarırıq ki, necə olur ki, bu kasıb Ermənistanda orta aylıq əmək haqqı buradan artıq, nə bilim uşaq pulu buradan artıq, demək, həyatını itirmiş əskərə verilən müavinət buradan artıq, sığorta pulu buradan artıq, bütün başqa göstəricilər buradan artıq, adam başına düşən ümumi daxili məhsul buradan artıq, bu qədər böyük bir sərvətin üstündə oturmuş Azərbaycanda nəyə görə azərbaycanlıların adam başına düşən büdcə xərcləri də, ümumi daxili məhsulu da Ermənistandan az olmalıdır? Və nəyə görə bu vəziyyətdə bu qədər kasıbı, yoxsulu olan ölkə 2 milyard avrodan artıq yardımdan
Əlinin dalı cəkələməlidir ki, bizə lazım deyil. O pul kimə verilməlidir? Orta və xırda sahibkarlara, yaşıl enerjinin inkişafına, texnologiyanın inkişafına, bunlara xərclənəcəkdir Avropa Birliyinin həmin o pulları. Deməli, Azərbaycan hakimiyyəti şuurlu şəkildə Avropadan məsafə saxlayır, Ermənistan Rusiyadan məsafə saxlayır və Avropa Birliyindən dəstək istəyir və ona görə də Avropa Birliyi parlamenti də, sabah ilə komissiyası da bizdən aralanacaq, Ermənistanı qucaqlayacaq. Baxın, bax məsələnin kökü buradadır. Azərbaycan bütün dünyada Rusiyanın hal-hazırda, regionda, başqa ifadələr işlətmək istəmirəm, ən yaxın müttəfiq kimi görünür. Və Rusiyanın rejiminin bu regionda ən yaxın tərəfdaşı kimi görünür. Ermənistan isə Rusiyadan canını qurtarmaq istəyən, Rusiyanın qurbanı hesab olunur və Avropa Birliyinə inteqrasiya edən tərəf kimi görünür. O zaman Avropa Birliyi kimi müdafiə edir? Siz olun Avropa Birliyinin yerinə. Bax, burada bizi izləyənlərin hər biri otursun Avropa Birliyinin yerinə baxsın. Ona görə də deməli, əlbəttə ki, Rusiyanın himayəsində olan və hər zaman yalan danışan, öz xalqına zülm eləyən, hüquq və azadlıqların səviyyəsinə görə ən dibdə olan, nə bilim, Eritreya ilə bir sırada, Türkmənistanla bir sırada olan bir ölkənin həqiqətlərinə inanmaq üçün gərək sən belə bir peyğəmbər kimi bir adam olasan ki, onun o 100 dənə yalanın içindən bir dənə doğrunu tapıb ona inanmasan. Avropa Parlamentinin üzvlərinin belə bir öhdəliyi yoxdur. Onlar görürlər ki, 100 deyilən sözün 99-u yalandı, o 100-cü doğruya da inanmırlar. Bəli, mən də etiraz edirəm o 100-ün içindəki bircə doğruya inanılmamağa. O bircə doğru da ondan ibarətdir ki, Qarabağdan biz etnik təmizləmə eləməmişik. Erməni əhali oradan özü gedib, özlərinin daxili siyasi qərarı ilə gedib. Amma gəl indi bunu inandır. Çünki ondan əvvəl o qədər səhvlər olub ki, o qədər yalanlar deyilib ki, indi Avropa Parlamenti belə bir mövqeyə gəlib. Buradan çıxış yolu nədir? Avropa Parlamenti ilə oturub işləmək. Avropa Komissiyası ilə oturub işləmək. Yanlışları demək, təkzib eləmək. Amma Azərbaycanın anti-Avropa və Rusiya forpostu olmasına imkan verməmək. Əgər Azərbaycan hakimiyyəti Azərbaycanı indiki zamanda Avropaya qarşı qoyub, Rusiyanın regiondakı forpostuna çevirsə, bu Azərbaycanın milli maraqlarına dəhşətli bir zərbə olar və Azərbaycan xalqı belə bir səhvi Azərbaycan hakimiyyətinə bağışlamaz.